Pandemiya dövründə Məhvəhalinin Sosial Müdafiəsi Nazirliyi yeni iş yerlərinin açılması ilə bağlı da bir məlumat yaydı və bu işlərə kimlər cəlb olunacaq deyə biz də bir araşdırma eləmişik. Pandemiya ilə əlaqədar iş yerlərinin qorunması tədbirləri ilə yanaşı əlavə iş yerlərinin açılması da prioritet istiqamətlərdən biridir. Bu məqsədindən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dost İş Mərkəzi ilə əlavə iş yerləri yaradılır. Əlavə ictimai iş yerlərinin rayon və şəhərlər üzrə bölgüsü təsdiqlənib, prosedur və mexanizmlər hazırlanaraq yerlərə göndərilib. Məqsəd işsiz vətəndaşların müvəqqəti məşğulluğunun təmin edilməsidir. Koronavirus infeksiyasının Azərbaycanda iqtisadiyyata məşğulluğa vura biləcəyi zərəri minimuma indirmək üçün Nazirlər Kabineti tərəfindən bir tədbirlər planı təsdiqləndi və həmin tədbirlər planında işsiz, dövlət məşğulluq xidmətində işsiz kimi qeydiyyatda olan və işini itirən şəxslərin müvəqqəti məşğulluğunu təmin eləmək üçün ictimai iş yerlərinin yaradılması nəzərdə tutulmuşdu. Əvvəlcə bu say 50 min idi, daha sonra dövlət başçısının tapşırığı ilə ictimai iş yerlərinin sayı 50 mindən 90 minə çatdırılması tapşırıldı. Yeni yaradılan ictimai iş yerləri əsasən dezinfeksiya işlərinin aparılması, tənha yaşlılara və əlilliyi olan şəxslərə sosial xidmətlərin göstərilməsi, eləcə də abadlaşdırma, yaşıllaşdırma, parklara qulluq və s. kimi sahələrə həd edir. Bu ictimai işlərə cəlb olunan şəxslərin, həmin işlərdə çalışanların sayı artıq 54 minə çatıb, onlarla əmək müqabiləsi bağlanılıb. Yeni yaradılan ictimai iş yerləri əsasən bu koronavirus karantin dövründə vətəndaşların çalışa biləcəkləri sahələr üzrə yaradılıb və hazırda da bu işlər həm iş yerlərinin yaradılması, həm də işsiz şəxslərin həmin işlərə cəlb olunması ilə bağlı tədbirlər görülür. Əlbəttə, görünən tədbirlər postpandemiya dövründə xüsusən işsiz əhalinin mövcud vəziyyətdən çıxışı üçün mühüm addımdır. Nəticədə həm insanlar koronavirusun iqtisadi fəsadlarını daha az hiss edəcək və işsizliyin artmasının qarşısı alınacaq.